Yasamal rayonunda yerləşən Mikayıl Müşfiq küçəsində paltar asılması üçün istifadə olunan zivərlər kəsilib. Zivərləri kəsən şəxslər dövlət qurumunun əməkdaşları olsalar da, konkret olaraq hansı qurumu təmsil etdiklərini deməyiblər. Bundan əlavə, həmin ərazidəki binaların qarşısında dayanmış avtomobillərin arxa hissəsindəki dövlət nömrə nişanları açılıb. Sakinlərin bildirdiyinə görə, nişanları dövlət yol polisinin əməkdaşları açıblar. Binaların arxasında saxlanan maşınlar arxa nömrələrini kəsiblər. Kəsib götürüblər, çıxardıblar. Bunlar da var. Bütün yol boyu belədir, yolun qırağında içindən saxlayır. Binanın yola baxan hissəsi, arxa hissəsini kəsib götürüblər.